Öyrəşmədiyimiz New York'un boş küçələri, axşam uğultulu səslər Brooklyn'deki yeni reallığın bir parçası olub. O yerli sakinləri karantinə salınmış şəhərin ortasında axşam blokuna dəvət edir. 2020-ci ilin yazından bəri bir neçə gündən bir davam edir. Hər şey Gail Brian Willey mənzilinin önündə alqış səsi eşidəndə başladı. Mən qazan səsi kimi bir səs eşitdim və soruşdum ki, bu nədir? O dedi, saat 7-dir, qeyd edirik. Bunu xəbərlərdə görməyə başladım. Və mən dedim ki, edəcəyim bir şey yoxdur, mən də qoşulacağam. O, bunun bir hissəsi olmaq istədiyinə qərar verdi. Onun zəng ilə fiti var idi və o çölə çıxdı. Zəngi çalmağa və hamı ilə əl çalmağa başladı. Həyatın kiçik bir bayramı kimi başlayan hadisə qısa müddətdə bütöv bir əyləncə gecəsinə çevrildi. Yerli sakinlərin dediyinə görə yeni reallıqla birlikdə yaxınlarının COVID ilə əlaqəli fəsadlardan öldüyü bir vaxtda bir-birlərini dəstəklədikdə mübarizə aparmaq asandı. Bu mənim ərimdir, o həkimdir və çox pis xəstələnmişdi. İşdə yoluxmuşdu və 3 həftə COVID ilə mübarizə apardı. Mən onu bu qədər xəstə görməmişdim. Həqiqətən qorxulu idi. Bu qədər insanın ya daimi xəsarətlər alması, ya da ölməsi. Özümü o qədər şanslı hiss edirəm ki, mən bunları yaşamadım, ağır xəstə idim və nə olacağını bilmirdik. Qonşular səsküydən şikayətlənmirlər, əksinə, yalnız əyləncəyə qoşulmaq üçün küçəyə çıxırlar. Sonra qonşu məhəllələrdən insanlar da gəlməyə başladı və yerli hakimiyyət orqanları axşam 7-dən 8-ə də ərazidəki küçələri bağlamağa icazə verdi. Universitet müəllimləri və inşaat işçiləri, gənc və yaşlılar, bütün irqlər, bütün siyasi mənsubiyyətlər, bunun heç bir əhəmiyyəti yox idi. Bu, hazırda hər kvartalda baş verməlidir, çünki irq, cinsi orientasiya, bədən tipləri yaş hüdudlarından kənara çıxır. Virgilin ön eyvanı əyləncə həyatının mərkəzinə çevrildiyi üçün bir qədər məsuliyyət hiss edirlər. Bəzən həyat yoldaşım buraya çıxır, birisini görəcək, unutduqları üçün bir-birinin əlini vuracaqlar, sonra isə onlara dezinfeksiya üçün spirt verəcək, biz isə maska və su paylayacaq. Əvvəlcə rəqs etməkdən çəkinən bir çox insan sonra başa düşdülər. Necə rəqs etməyinizin heç bir əhəmiyyəti yox idi. Çünki hərəkət etmədiklərini görəndə, onlarla birlikdə hərəkət edirəm. Onları mərkəzə itələyib deyirəm, rəqs edin. İndi isə onlar sərbəst rəqs edirlər. İnsanlar blok əyləncəsini sevsələr də, bir çoxları məntiqi sona çatacağına ümid edirlər. Çünki pandemiya bitdikdən sonra buna heç bir ehtiyac qalmayacaq. Ancaq hələlik hər əyləncə COVID-in yeni qurbanlarının şərəfinə şam yandırmaqla başa çatır. Biz New Yorkuq, sərti, sərt olmalısan, bu yer səni sərtləşdirir, amma yaxşı mənada sərt edir və bu uzun bir gün olsa ki, bu uzun gündür, sevgi həmişə qazanır. Love wins. Always.